Şikayətçilərin sözlərinə görə onların yaşadıqları yataqxana qəzalı və təhlükəli vəziyyətdədir. Kadrlardan da göründüyü kimi vəziyyət olduqca acınacaqlıdır. Şikayətçilərin bildirdiyinə görə onlar dəfələrlə Milli Məclisə, Sumqayıt Şəhər İcra Hakimiyyətinə və aidiyyatı orqanlara müraciət etsələr də onların şikayətinə baxan yoxdur. Mən İskəndərova Məhbubəyəm. 92-ci ildən bura qaçqınlar yığışıb. Ondan da biz gəlib burada ev almışıq, yerləşmişik bura. İndi bizə deyirlər ki, siz nahaq yerdən orada ev almışsınız. Bura qaçqınlar mərkəz. Qaçqınlar köçüşdü, biz qalmışıq burada. Bizə yer duran yoxdur. Deyirlər, siz niyə oradan ev almışsınız? Siz ev üçün nə almışsınız? Biz də almayıydıq. Satırların oradan. Heç bura kim baxır? Bizə ondan. Bura baxır, azinin kisali yataqxanası sayılır. Əşrət köhnə 85 nömrəli uçilişdə azinin kisali yataqxanası sayılır indi. Satıblar biz də almışıq, yığışmışıq, burada yaşamışıq. 25 ildir qaç günlərlə bərabər burada yaşamışıq. İndi hara gedirik, şəhət edirik, deyirlər ki, sizin burada hüququz yoxdur ki, burada yaşamışsınız, naaf yaşamışsınız burada. Biz pul verib ev almışıq, indi bizi tökmək istəyirlər. Heç bilmirik, hara, axırımız nə tər olacaq, hara gedirik, onu bilmirik. Bax, kristallar var burada, gecə gündüz qorxuruq, hər yer açıqdır, soyuqdan qırılırıq, qabaqdan qış gəlir, biz burada nə tər yaşayacaq, indidən biz onun dərdini çəkirik. Bilmirik ki, səhər günümüz nə tər olacaq. Uşaqlarımız xəstəlik tapıqanımız. Bütün günü xəstəxanalara yol duyur, gedib gəlir, yalnız xəstəlikdən. Hər gün burada nakaman qalayırıq. Hər gün kanalizasiyalar gördün, həyata axır. Bir kanalizasiya normal işləmir. Suyumuz, tualetlər heç biri normal işləmir. Hamamımız yoxdur, su qızdırıb çimirik. İndiki zamanda bizim hökumət bizə niyə yer durur? Bizə də yaxın, bizim adamımız yoxdur, yəyəsizlik deyən qalmışıq buralarda. Bizə hökumət yerə dursun, deyilsin ki, sizə də bir gün ağlayırım, cinsiz adam kimi yaşayın da. Bu hansı zamanadır ki, biz bu vəziyyətdə yaşayırıq. Bu cəmiyyət qaçqınlıq, köçkünlük başlayandan bəri nakamanlar dadanıqdır. Burada yaşayış çətinləşibdir, valla. Yaşamaq qeyri-mümkündür. Elə böyük gözləyirik, axşam yatırıq, səhər deyirik, Allah, yəqin böyük gəlib bizi buradan götürərlər. Ümidlə yaşayırıq, amma heç bir baxırıq ki, heç nə də yoxdur. Qış getdi, yay gəldi, yay da çıxı, indi qış gəlir, hələ biz yenə də gözümüz yolda ki, bizə hökumət burdan bir xeyri, bir gün ağlayacaq, bir tərəfə çıxacaq. Amma heç kəs də maraqlanmır, heç kəs də bizi eşitmir. Hara gedirik, deyirlər, özünüz bilərsiniz, nə tər edirsiniz, eləyir. Bəylərova əntiqət, 93-cü ildən qaçqın düşmüşəm, Ağcabəddə qış yatağında yaşamışam, indiyətə 2013-cü ildən də burada yaşayıram, qeyriyyatsız yaşamışam, hara gedirəmsə qaçqın adamım, özüm də yoldaşım da, sənətlərimdə problem yoxdur. Ma deyirlər ki, sən heç arada qeyriyyatda dəyəcəm, mən hansı ölkə yaddamalıyam, niyə kommunalımı çıxanda çıxır, mən yaşadığım yerdə nə qaz yoxdur, nə işıq yoxdur, nə su yoxdur. Niyə mənim kommunalımı çıxır, ma deyirsən, heç yanında heç nə düşmür. Əlimdən məktubu Mehriban xanıma göndərdim o məktubu. Verirəm Rövşən müəllimə, Rövşən müəllim aparır, cavab da yazılmış. Mən haraya getməliyəm, mən onu deyin, imkansızlıqla mən gəlib yatıra bilərəm burada.